Müxtəlif dövlət qurumlarını özündə birləşdirməyi bacaran asan xidmətə son vaxtlar müraciət edənlərin sayı daha da artmağa başlayıb. Təkcə son 2 ayda xidmətdən istifadə edənlərin sayında 1 milyon artım qeydə alınıb. Ümumilikdə isə asan xidmətə 26 milyon müraciət daxil olub və 26 milyonuncu müraciət Şəki şəhərində qeydə alınıb. Asan xidmət mərkəzində 26 milyonuncu vətəndaşın müraciəti qeydə alındı. Şəki şəhər sakini Nadir Paşayev, Ədliyyə Nazirliyi tərəfindən həyata keçirilən vətəndaşlıq vəziyyəti aktlarının dövlət qeydiyyatı xidmətindən yararlanıb. Ona 26 milyonuncu müraciətin sahibi kimi təşəkkürnamə və simvolik hədiyələr təqdim olundu. Təşəkkürnaməmiz var 26 milyonuncu müraciətə görə. Nikah haqqında şəhadətnaməni çəkiləmək üçün müraciət elədim. Yaxşı qarşıladılar, rahat da aldım. Gözləmirdim, ancaq zəng vurub dedilər ki, bəs siz 26-cı milyoncu vətəndaşsız müraciət eləyən. Qeyd edək ki, 2 ay bundan öncə asan xidmətə 25 milyonuncu müraciət qeydə alınmışdı. Cəmi 2 ay ərzində müraciət edənlərin sayı 1 milyon nəfər artıb. Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin şöbə müdürü Elnur Niftəliyev deyir ki, vətəndaşlar asan xidmət mərkəzlərində yüksək xidmət gördükləri üçün təkrar olaraq xidmətlərdən yararlanırlar. Ölkə vətəndaşlarının sayı hələ 10 milyona heç çatmayıb, amma müraciətlərin sayı artıq 26 milyondur. Bu o deməkdir ki, vətəndaşlarımız bir neçə dəfə asan xidmət mərkəzlərinə müraciət edib, xidmətlərimizdən yararlanıblar və bildiyiniz kimi bir asan xidmət mərkəzinə daxil olan vətəndaşımız 11 dövlət orqanının özəl şirkət müəssisələrlə birlikdə 320-yə yaxın xidmətindən yararlana bilir. Tədbir çərçivəsində asan xidmətin siması olacaq Mister Asan da ilk dəfə olaraq Şəki Asan Xidmət Mərkəzində təqdim olundu. Bugün asan xidmətin yeni siması, maskotumuz Mr. Asan ilk dəfə olaraq Şəkiyə gəldi və 26 milyonuncu müraciətin sahibini o da təbrik etdi və asanın yeni simasının fəlsəfəsi qarışqa fəlsəfəsindən götürülüb və işgüzarlığı, zəhmətkeşliyi özündə ehtiva edir. Qeyd edək ki, hazırda ölkədə 15 asan xidmət mərkəzi vətəndaşlara xidmət göstərir. Bundan başqa 10 səyyar asan xidmət avtobusu və səyyar asan qatar da mütəmadi olaraq regionlarda vətəndaşların xidmətindədir. Hacı Ömər İsayev, İlkin Mirzəyev, Mirislam Əhmədoğlu, Elvin Dəmirli, ATV Xəbər, Şəki.